Bir qadın xadimə işləyirmiş. Gəlin məlumatı olduğu kimi oxuyum. Bakıda aylıq maaşı 1800 manat olan xadimə çalışdığı evdən oğurluq etdiyi üçün saxlanılıb. Saxlanılan şəxs 1980-ci ildə Uzar rayonu Qarabörd kəndində anadan olmuş Fəzilə Kərimova barəsində Cinayət Məcəlləsinin 177.1-ci maddəsi ilə cinayət işi açılıb və iş məhkəməyə göndərilib. Məhkəmədə məlum olub ki, Fəzilə Kərimova 2 mart 2023-cü il tarixdən 7 aprel 2023-cü il tarixə qədər təxminən 1 ay 5 gün ərzində aylıq 1800 manata deməli, xadimə işləri zərər çəkmiş Sona Rəsulovanın evindən pul və qızılları oğurlayıb. Təqsirləndirilən şəxs Sona Rəsulovanın mənzilinin yataq otağının dolabından 500 manat, 2400 deməli, digər xarici valyuta, 100 manat dəyərində bir ədəd Roman Mayan markalı ətir və 240 manat dəyərində bir ədəd qızıl üzüyü oğurlayıb, zərər çəkənə ümumilikdə 4920 manat məbləğində maddi ziyan vurub. Məhkəmənin qərarı ilə Fəzilə Kərimova Cinayət Məcəlləsinin 177.1-ci maddəsində nəzərdə tutulmuş cinayət əməlini törətməkdə təqsirli bilinib və 1 il 6 ay müddətinə azadlığın məhdudlaşdırılması cəzasına məhkum olunub. Baxın, bir belə şəxsin, buna qadın demək adamın dili gəlmir, ucbatından, öz də əmək haqqı da 500 deyil, 300 deyil, 600 deyil, 1800 manat. 1800 manata cəmaat 3 universitet bitirir, ala bilmir. Oğurladığın da milyon deyil, milyard deyil. Bu nə xislətdir, bu nə hərəkətdir. Yəni, indi sənin kimi bir şəxsə görə, bir qadına görə, bundan sonra, belə deyə, evlərdə nə qədər insanın, deməli, çörəyi məhz o işdən çıxır da. Başa düşürsünüz, bu çox çətin bir dönəmdir, çətin bir durumdur. İnsanlar ağır şərtlər altında çalışırlar və s. Bir loxma çörək 1800 manat 1100 dollar civarında puldur. Yəni bundan artıq nə maaş istəyirsən, bundan artıq nə dolanışıq istəyirsən. Bu dəqiqə oğlanlar var ki, biləyin qatlamaq olmaz, amma 500, 600, 700, 800 manata gedir 12 saat nə bilim, beton qarışdırır, daş qaldırır, nə edir. Yəni bu qədər nankorluq olarmı? Biz bəzən ona görə mən dəfələrlə burada demişəm ki, cəmiyyət olaraq müsbət şeylərə hələ özümüz hazır deyilik. Yəni bunun adı nankorluqdur, bunun adı vicdansızlıqdır və 1 il 6 ayda o hərəkət üçün çox azdır mən hesab edirəm. Nə oldu? Birinə bir şillə də vursan 1 il 6 ay buna da. Buna bir 10 il iş ver, qoy ağlı gəlsin başına. Belə şey olar, qadındır, filandır, nəzər alın. Sənə 3 manat verməyib, 5 manat, 1800 manat belə deyək də. Yəni elə hesab kitabla əməlli başlı bir, bəlkə də nazirlərimizin elə o hesab kitabda düz deyə, onlar maaşdan dolanmırlar, amma yəni maaşları o qədərdir. Yəni nə qədər nankor olmalısan, nə qədər insafsız olmalısan, nə qədər Ucar rayon sakini, Ucarda yaşayırsansa, burada qalıb işləyib ailənə o pulu göndərirsənsə də böyük puldur, kifayət qədər. Burada yaşayırsansa da yaxşı puldur filan. Qoy 200-300 manatı sənin müəyyən kiçik xərclərinə geçsin, yol pulu, köl pulu filan. Adamın ətrini oğramaq, neynəmək? Yəni, çörək yediyin qaba qarşı, çörək yediyin evə qarşı, pul qazandığın ailəyə qarşı bu qədər nankorluq və nə qədər elə evlərdə çalışan, zəhməti ilə dolanan xanımlar var. Sən hamını alırsan şübhə altına, hamını aldın, o elə xəbərlərdə tez yayılır. Zatən, yəni artıq biz bu məlumatı verənə qədər mediada, yəni hər yerdə var idi. Özü çox yüksək ödənişli bir. Amerikanın səfirliyi 1700 manat, 1669 manat nə qədər maaş verirdi o gün xadiməyə. Yəni Amerikanın səfirliyindən belə artıq maaş alırsan sən. Nəyin nankorusan sən? Yəni bu qədər vicdansızlıq olmaz, bu qədər nə bilim, yəni əclaflıq olmaz. Bir qadın yüzlərlə, bəlkə minlərlə qadını belə deyək də, elə bil ki, saldı belə diqqət mərkəzinə, xoşa gəlməz anlamda təbii ki. Və sonra biz deyirik, iş yoxdur, filan şey belədir, nə bilim, filan kəs varlı da adamı saymıyor, nə bilim, kasıbdır belə oldu, filan şey belə oldu. Bax da bu da sənə kasıb, gedib işləyirsən, çörək qazarsın, çörək yediyi yerdən adam oğurluq eləyər, ümumiyyətlə adam oğurluq eləyər. Sənə özdə oğurad 5000 manat deyək. Sən zaten 2 aya, 3 aya o maaşı, o boyda pulu sənə verir də bu adam. Bir il ərzində sən 20
21-22 min manat pul kazanırsan, Azərbaycanda bu dəqiqə belə deyək, neçə kişi saya bilərsiniz ki, yəni faiz nisbəti ilə ki, ayda 1800 manat evinə pul gətirə bilir? Yəni bu qədər olmaz. Həqiqətən də çox təəssüf və mən bir çox hallarda vətəndaşların təbii ki, yanında olan bir adam kimi, amma bu məni çox təəssüfləndirdi və hesab edirəm ki, bizdə o, nə bilim, iş yoxdur, filandır, güvənmirəm, inanmıram, hər adamı evimə buraxa bilmərəm və s. Bu şeylərin biraz da belə dərinləşməyinin səbəbləri nədir? Bax, onları mən getdikcə anlayıram. Özümlə də bağlı birazdan sonra sizə bir açıqlama verəcəm və biləcəksiniz ki, hər vətəndaşa da inanmaq olmaz, hər şikayətçiyə də inanmaq olmaz. Az sonra bir açıqlamam olacaq sizə.